Amerika Birləşmiş Ştatlarının Qəzza zolağında atəşkəs və saxlanılan girovların azad edilməsi barədə təklifi Birləşmiş Ştatlar, Qətər və Misirin danışıqlar vasitəsi kimi Həmasla razılığa gəlmək üçün təzyiq göstərməsinə imkan verə bilər. Bu barədə The Times of Israel qəzeti məlumat yayıb. Amerika tərəfinin təklifi İsrailin baş naziri Binyamin Netanyahunun israr etdiyi kimi, Təl-Əvivin Qəzza ilə Misir arasındakı sərhəd boyunca varlığını qorumağı və ya Qəzzanın mərkəzi hissəsində Həmasın silahlı qüvvələrinin sektorun şimalına qayıtmasının qarşısını almaq üçün mexanizm yaratmağı nəzərdə tutmur. Qəzet İsrail televiziyasının 12-ci kanalının məlumatlarına istinad edərək qeyd edib ki, Amerika Birləşmiş Ştatları və İsrailin iştirakı ilə danışıqlar bazar günü Qahirədə davam edəcək. Netanyahunun bazar günü İsrailə gəlməsi planlaşdırılan Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinkenlə də danışıqları planlaşdırılır. İsrail və Amerika Birləşmiş Ştatları bu iki əsas məsələ ilə bağlı şərtləri müzakirə edə bilsələr, Misir və Qətər Həmasla razılığa gəlməyə məcbur edə bilərlər. Həmas İsrailin bu iki tələbini qoruyacaq bir razılaşma ilə razılaşmayacağını açıqladı, məlumatda deyilir. Xəbərlərdən dərhal xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.